Bu gecə idi, gördülər ki, Şimrin səsi gəlir, ya Əbəlfəz, ya Əbəlfəz. Əbəlfəz xəcalətdən ölür. Niyə bu namərdin dilinə mənim adım gəldi? Getdi, oturdu xeymədə, xəcalət çəkir, Allah Hüseyin eşitməsin. İmam Hüseyin dedi ki, get qardaş, get, sənə bəlkə sözü var. İmamın əmri ilə getdi. Şimir dedi, Əbəlfəz sənə amannamə gətirmişəm, istəyirsənsə azadsan, gedə bilərsən. Bunu Əbəlfəzə deyəndə nə hala qalar? Dedi, təbbət yəda ki, ya Şimir, əllərin qurusun Şimir. Lənəkəllah və lənə ma ci'tə bihi min əmanikə haza. Sənə də lənət olsun, bu amannaməni yazana da lənət olsun. Ətəmuruna ən nətrukə əxanəl Hüseyin ibn Fatimə və nədxulu fi ta'atil lu'ana və əbnail lu'ana. Nə təklif edirsən? Deyirsən Fatimənin oğlunu, Hüseyini qoyaq, lənət olunmuşlara qoşular. Dedi, ey piri mücəbbir, itiribsən özüvi. Mərifət yoxdur, tutub pərdeyi qəflət gözüvi. Deyilən müştəri bu sözlərə qurtar sözüvi. Üməvilər ola bilməz hədəfi aliyədə. Sənə də lənət amannamə yazan valiyədə. Söz yok.